Deməli deyir ki, hansı bu bold olmuş sözlərdən doğru işlənib. My savings. My savings bu həmişə cəmdə işlənən isimdir. Elə bil o bankda olan pul deməkdə. Mənim bankda hesabımda olan pullar. Bunun tək versiyası yoxdur. Həmişə cəmdə işlənir. Xəbər də cəm alır. Yəni birincisində düz işlənib. İkincisində gələndə dəmik sözü həm sayıla bilən isim olur ki, həmişə cəmdə işlənir elə də, həm də sayılmayan isim olur. Yəni bu kompensasiya kimi həmişə sayılır, cəmdə işlənir. Amma belə zərər, ziyan kimi sayılmayan isimdir, həmişə təkdə işlənir. Burada biz baxanda görürük ki, əslində söhbət kompensasiyadan gedir. Deyir qəzet yəni 2 milyon dollar məbləğində kompensasiya ödəməli oldu. Deməli, buradakı dəmik sözü cəmdə işlənməsi düzdür. Yəni, 1-2 düzdür. Üçüncüsündə pain sözü ağrı mənasında ümumiyyətlə sayılmır. Amma əzab mənasında həmişə cəmdə işlənən isim olur. Deyir, yəni bu rəqəmləri üst dəfə diqqətlə yoxladım. I took great pains. Yəni, deyir, mən çox əzab əziyyətdən sonra çox əzab əziyyətlər çəkdim. Buradakı ağrılar çəkdim deyil. Ümumiyyətlə bir insan bir şey, işi görəndə deyər ki, əziyyət çəkdim, deməz əzab, ağrı çəkdim. Bu əzab əziyyət mənasındadır, həmişə cəmdə işlənir. Bu da düzdür. 1, 2, 3, yəqin ki, cavab da budur. Dördüncüsü, bu bir ifadədir, üzrxahlıq istəməkdir. Bu sayılan deyil. Bunun tərkibində sayılan deyil. Make amends belə olmalıdır. Amma bu təşrikdə olanda, yəni belə adi isim kimi bu həmişə cəmdə işlənən isim olur. Prosta уже make-ə birləşəndə bu bir collocation olur və sayılma isim olur. Artikl yazmaq olmazdı. Bu da ki, ümumiyyətlə bilirsiniz də, fənn adıdır, elm adıdır, nə bilim, idman növüddə bunun elə sayılıb, sayılmayan versiyası ümumiyyətlə yoxdur. Artikl yazmaq mümkün deyildi buna. Bu səhvdir. Yəni tərcümə eləməyə də ehtiyac yoxdur. 1, 2, 3 amma düz idi. Üçüncüsündə deyir ki, kollektiv isimlər harda səhv işlənibdir. Kollektiv isimlər bilirsinizdə xəbəri tək və cəm ala bilənlərdir. Deməli, the members of the bu xorun üzvləri, söhbət burada bundan uca gedir. Bunun burada yanlış ya da doğru olduğunu heç görə bilmərsiniz. Yəni bu düzdür. Bunu o vaxt bilərdik ki, buradakı kollektiv nounun xəbəri tək ya da cəm olmağını situasiyalı, amma buradakı situasiya o deyil. Yəni burada düz, onsuz da düz işlənibdir. Buna gedir, xəbər də budur, düzdür. Bir düzdür, bizdən səhv istəyirmiş. İkincisində deməli, the committee have deyib it is decision demək mümkün deyil. Bu səhvdir, belə olmalıydı. Ya orada their decisions olmalıydı ki, içindəki fərqləri ayrı-ayrı nəzərdə tutmuş olaq. Ya da ki, option nəzərdə tutardıq, onda da komitet sözündən sonra həz yazmalıydıq. İkincisi səhvdir, 2. Üçüncüsündə the class is going to miss their lessons deyə bilmərik. Çünki class deyib option nəzərdə tutub xəbəri tək verib ardından cəm qaytarmaq their lesson olmaz. Amma belə ola bilərdi. Məsələn, burada is, burada tək yazıb, digər cümlədə cəm qaytarmaq mümkün idi. Yəni bu başqa cümlədə ora aidiyyat yoxdur. Amma eyni cümlənin tərkibində birin tək, birin cəm yazmaq olmaz. 2, 3 səhvdir. Dördüncüsündə sizə situasiya vermirdi ya, siz orkestrin xəbəri tək də yazsaz, cəm də yazsaz, istənilən halda düz olacaq. Çünki bunun elə bir situasiyası yoxdur ki, siz deyəsiz burada tək olmalıydı ya da cəm olmalıydı. Belə olan halda düzdür. Yəni hər iki halda düz olar. 4 getdi. 5-incisində deməli, the family are very old and big one. Səhvdir. Çünki burada siz one tək qaytarmısınız. Tək qaytarmısınızsa siz ailəni bütöv bir şəkildə nəzərdə tutmusunuz. Bu deməkdir ki, xəbər tək olmalıydı. Family is o tərəfində də a very old and big one olmalı. Çünki one sözü sayılan isimlərə qayıdır. Təkdə qayıdırsa artikl yazmaq lazımdır. Cəmdə qayıdırsa da one olur. 5 də səhvdir. 1, 2 və 5. 1, 2, 5 oldu cavab. Yox, bir düz idi. 2, 3, bir də 5 oldu. 2, 3, 5 A variantı. Deyir, hansı wrongdur? Alma ilə almadır. Nə qədər kəsib doğranılmayıbsa, onda sayılan isimdir. Yox, uca kəsdirsə, doğrasa bu almalıqdan çıxır. Yəni bu tək almaya aid deyil. Bütün meyvə tərəvəzlər onsuz da sayılır, amma siz onu kəsdiniz, doğradınız, qızartdınız, nə bilim, yumurtanı qırdınız, uca olur, bu sayılmı isim. İndi bizdə salatın tərkibindədirsə, bizim normal bildiyimiz almadan getmir. Artıq bu doğranıb, pişib, düşüb. Ona görə də burada sayılmı isimdir və artiklının işlənməz. Bir düzdür. Yəni A variant düzdür.
Bu birisində bu stone sözü material mənasında sayılmır. Ki, ingilis dilində bütün materiallar sayılmır. Daş, nə bilim, qızıl, bronz, o su, bu su heç biri sayılmır. Amma burada material kimi deyil. Deyir kimsə polisə bir daş atdı. O demək ki, adi bir daşdan söhbət gedir. Bəlkə qoşula bilmirlər. Baxmadım heç nəsə yazıblar, yazmırlar heç nə. Hə, deməli burada düzdür. Adi bir daşdan söhbət gedir və düzdür. C variantında, C variantında amma materialdan söhbət gedir. Deyir, ev daşdan tikilir. Bu bir materialdır. Artıq burada artiklın işlənməlidir. Ona görə C variantı yanlışdır. D variantında idmanın xüsusən bir növündən danışanda o artikldan işlənir. Rugby deyir ki, bir idman növüdür. Bu sayılan isimdir. Amma ümumiyyətlə danışanda ki, siz do you like sport deyirsinizsə, o zaman o sayılan isim deyil, artikl yazmaq olmaz. Cavab C variantıdır. O birisilər düzdür. Bu testdən ümumiyyətlə xoşum gəlmir, heç başım da çıxmır burada söhbət nədən gedir. Deyir ki, bu thought sözü, yəni düşüncə sözü, düşüncə kimi sayılır, fikir kimi sayılmır. Mən bunu çox da ayırd eləyə bilmirəm cümlədə nə demək istəyir. Amma belə də test olmaz ki, zaten. Deyir ki, o evə, o deyil, sən evə dünən axşam, Lalə müəllimə salam, axşamınız xeyir. Dünən axşam deyir evə Axşamınız xeyir müəllim. axşamınız xeyir. Gec gələndə deyir məndə qorxulu fikirlər yarandı da demək olur. Qorxulu düşüncələr də yarandı demək olur. Vallah nə bilim. Nəysə ki A variantında indi qorxulu bilmirəm burada fikirdir yoxsa fikirlərdir. Çünki bunu dedik ki, bir dənə bu düşüncə kimi sayılır, fikir kimi sayılmır. İndi bir adam evə gec gələndə məndə qorxulu fikir yaranarmı, düşüncə yaranarmı bilmirəm. Bəlkə fikir yaranar. Fikir kimi də sayılmır. Bilmirəm. Yəni siz baxın görün siz burada kimsə yubananda, gecişəndə, evə gec gələndə, nə bilim, telefona cavab verməyəndə sizdə qorxulu fikir yaranır, yoxsa qorxulu düşüncə yaranır? Yəni məntiqinə sizdə hansı yaranır? Bilmirəm, bu testin belə tuta bilmirəm nə demək istəyir bu testdə. Yəni bu həm sayılan isimdir, həm salim isimdir. Burada da hər ikisini görmək olur zaten. İndi A variantda düşünün ki, sən evə deyir gəlməyəndə sən evə deyir gəlməyəndə məndə qorxulu bir elə bir deyirsiniz ki, burada düşüncə yarandı, sayılan isim. Onda artikl yoxdur, belə səhvdir. Amma qayıdıb desəz ki, qorxulu bir fikir yarandı, o zaman problem yoxdur. B variantında da eyni ilə bunu sayılmayan kimi götürsəz, məndə bəzi qorxulu düşüncələr yarandı, bəzi qorxulu fikirlər yarandı. Nə bilim, vallahi yenə düzdür. Eyni ilə bu da eyni şey. Bu ümumiyyətlə test deyil. Bir dənə bu səhvdir ki, bəlkə burada belə yazardı. Samo bir də D variantı, E variantı səhvdir. D variantının səhv olma səbəbi cəmə artikl yazıb. E variantının da səhv olma səbəbi sum of-a birləşsə bir təyin edici yazmalıydıq arasına. Belə, amma A, B, C variantlarında heç bir məna fərqi falan ayırd edə bilmirəm. Deyir hansı yanlışdır? Orada deyir ki, bir gözəl bir şəkil var. Yəni divardakı şəkildə bu sayılır. Amma B variantındakı bu şəkil deyil. Bu orada şeydən söhbət gedir. Bir bacarıqdan söhbət gedir. Yəni o şəkil çəkməkdə yaxşıdır. Ona görə A sayılır, amma B variantı sayılmır. Hər ikisi də düzdür. C variantında noise sözü həm sayılan isimdir, həm sayılmayan isimdir. Amma belə yadınızda saxlamayın ki, səs kimi sayılır, küy kimi sayılmır. Yəni mən o məsələni ayırd edə bilmirəm. Elə olanda ayırd edə bilmərsiniz. Qəfildən gələn bir səslər həmişə sayılan isimdir. Məsələn, deyirəm ki, Aygözün bir səs gəldi, o sayılır. Amma ümumiyyətlə deyirəm ki, burada o qədər səs-küy var ki, başım ağrıyır. Orada uca sayılmayan isimdir. Burada sayılır. C variant düzdür. D variantında biz dedik ki, life genel anlamda sayılmır, amma spesifik olanda həmişə sayılan isimdir. Yəni sayılan deyəndə artikl yazmalıyıq da biz ona. John Lennon'un yəni maraqlı bir həyatı var idi. An interesting life olmalıydı. Yəni D variantı yanlışdır. İ variantında da ümumiyyətlə həyat çətindir. Hə, o sayılmayan isimdir. Yazmaq lazım deyil. Deyir bizim kənddə o vaxt bir kişi olub, teşdi olub, nə olub adı. Deyib yaşamaq çətindir, ölmək də istəmirəm. Neyinim indi mən? Hə, buradakı life sözü sayılmır. Wrong olanı soruşur yenə. Deməli, experience sözü həm sayılır, həm sayılmır. Təcrübə kimi sayılmır, amma sərgüzəşt kimi sayılır. Bir də soruşsanız ki, nətər aid dediyim, o qalır, yəni cümləyə. Baxasınız ki, orada sizə verilən situasiya sərgüzəştdir, yoxsa təcrübədir. Deyir ki, səyahət çox gözəl bir macəra idi. Təbii ki, bu sayılandır, düzdür A variantı. B variantında biznes sözü belə ümumiyyətlə sayılmır, amma kiməsə aid olan xüsusi bir biznesdən söhbət gedirsə, məsələn deyir, mən balaca bir bizneslə məşğulam. Mənim özümün
biznesindən söhbət gedir. Bu sayılan isimdə artikl yazarıq. Amma C variantında ümumiyyətlə deyir biznesdə məşğul olmağı xoşlayıram. Burada da sayılma isimdir, yəni bu da düzdür. Beləcə 4-ü də düzdür, yox. 4-ü nədir? 3-ü də düzdür. D variantında we finally found a space. Space sözü yer deməkdir, sayılan isimdir. Deyir maşın parklamaq üçün yer tapa bildik. I don't think she has. Buradakı amma təcrübədir. Sayılan deyil. Ona görə bu səhvdir. Mən düşünmürəm ki, onun iş üçün təcrübəsi var. Burada inkarlıq da verməyin səbəbi bilirsiniz, think olan tərəfdə cümlə həmişə inkarı özündə alır, hope olan tərəfdə digər tərəfində alır. Hə, gəldik buna. Bilirsiniz də bunlar məsələn siz abituriyent müəllimlərinə belə desəz, sizi daşla döyərlər ki, ay nə danışırsan sən? Yox, baxın siz bunları belə a cup of coffee, tea falan hərsə də bütün hamısına deməkdənsə e-kofe deyə bilərsiniz və yaxud da 2 stəkan kofe deməkdənsə elə 2 kofe, 2 teas deyə bilərsiniz. Yəni bu birincisi düzdür. Demək istəyir ki, 2 cups of coffee please. Belə qısa şəkildə demək olar. Bir düzdür. Yəni bu danışığa aid deyil, qrammatikada da var. Bir düzdür. İkincisində burada da demək istəyir ki, a cup of ya da ki, a glass of beer. İki də düzdür. Üçüncüsündə bu wine-ın növündən danışanda şərabın. Ümumiyyətlə suların növündən danışanda sayılan isim olur. Artikl yazmaq lazım idi. Səhvdir. Blood and bone. Buradakı cəm isim deyil. Hardan bildik cəm isim deyil? Heç mən də bunu tanımıram, nə də baxmamışam. Burada deyir ki, baxılmalı moviedir da, kinodur. Deməli əslində bu kino adıymış. Kino adlarda xəbəri həmişə təkdə alır. 3 ilə 4 səhvdir, 1 2 düzdür, cavabda olur. C variantı. Hə, deməli bu 8-də. Baxın, siz əlinizdə bir dənə kartof götürmüsünüz. Deyirsiniz ki, mən bu kartofu soyuram. Burada bir dənə kartofdan söhbət gedir. Sayılan isimdə artikl yazmaq lazım idi. Yazmayıblar. Səhvdir. Amma ikincisində would you like some potato deyəndə siz kimə istəyirsiniz ki, yəni kartof yeyirsən, siz kartofu diri-diri aparıb deməyəsiniz ki, al bu bir kartof ye. Ya nə bilim, qabığı falan soyulmamış. Bu burada uje pişmiş kartofdan söhbət gedir. Bişərkən o doğranıb, nə bilim, kəsilib. Sayılma isimdir. 2 düzdür. Bizdən düzdürdən 2 düzdür. Üçüncüsündə Malina baked. Bu kek də, toyuq da bunun kimindir, chicken. Bunlar bütöv anlamda olanda sayılan isim olur. Ya belə kəsildi, doğranıldı, parçalandısa, uje sayılma isimdir. İndi siz David üçün kek bişirirsinizsə, yarımçıq aparıb demirsiniz ki, al bu keki sənin üçün bişirmişəm. O bütöv halda olur da. Ona görə burada a cake olmalıydı. Amma dördüncüsündə deyir ki, kek ye. Uje keki siz bütöv aparıb kimə istəmərsiniz ki, al ye. Onu kəsib sunarsınız da, elə deyil. Bu sayılma isimdir, düzdür. Biz nə axtardıq? Düz axtardıq. 1 səhvdir, 2 düzdür, sonra 4 düzdür, 5-incisində də heç nə də gündə bir apple yeyir adam. 1 2 yox 1 2 yox, hansılar oldu düzlər? 2 sonra 4 5 B variantı. Hə, düzgün olan cümlə. Bunlardakı bilirsiniz də əzbərlənməlidir. İngilis dilində 2 dənə isim yan-yana gələndə birinci isim sifət funksiyasındadır, ona dəymirsiniz. Yəni nə cəmləmirsiniz, nə heç nə eləmirsiniz də. Hətta artikl aid olur ikinci ismə. Amma bu standart qaydasıdır. Bəzi isimlər var ki, o standartdan kənara çıxıb ki, birinci tərəfləri mürəkkəb isimdirlər bunlar. Birinci tərəfləri həmişə cəmdə işlənir. Onların siyahısında shoes, shop yoxdur. Elə bu a shoe shopdur. Cəmləyəndə də heç nə. Siz ora yazırsınız, o tərəfdən işlə cəmləyirsiniz shops. Yəni bir düzgün deyil. İkincisi amma düzdür. Baxın bu belədir. Bu tip olur. Cəmləsəz də sığı vurartırsınız. O hər iki tərəfi cəm olanlarda bu o demək deyil ha. Birinci tərəf cəmdirsə, ikinci tərəf cəmləmirsiniz. Yox, birinci tərəfi standart şəkildə elə olur. Bir səhvdir, 2 düzdür. Üçüncüsündə are there shoes shops. Bu səhvdir. Biz dedik ki, buranı cəmləmirik. Sonra is there a ticket office. Bu düzdür. O birisində də yenə bura tərəf cəm olmur. Nəysə burada onsuz da elə standart qaydada olanlardır. 2 ilə 4 düzdür. Amma normalda bəziləri var. Cəmləyirsiniz birinci tərəflərini. Hə. Düzgün noun phrase deyəndə, yəni ismi birləşmə demək istəyir. Calls. Bir də baxın burada dedik ki, məsələn, 2 isim yan-yana gələrsə, birinci artıq adjektiv funksiyasındadır. Siz onu heç eləmirsiniz. Yəni artikl ona aid olmur. Sonra nə bilim cəmləmək olmur falan. Amma bir də var apostrof s ilə düzələnlər. Bunlar da bu abituriyentlərdə də var, da toplularda da var. Əvvəl yox idi, indi olur.
Apostrof S-li söz varsa, artıq siz ikincisine heç baxmırsınız. Nə təyin edici yazsaz ora aiddir. Yəni birinci ismə aid olur. Bu isimdən söhbət gedir. Dəridən söhbət getmir. İndi burada A variantının səhvi ondadır ki, heç nə artikel çatmır. Calf sayılan isimdir. Siz ona artikel yazmalıydınız. Yəni E yazmalıydınız bura. Getdi. B variantının səhvi ondadır ki, cansız isimlərin yəli qətiyyən apostrof S-lə düzəlmir. Düzdür, bəziləri var. O Suvonda burada da var. Kənara çıxdı. O içindəkilər, məsələn, bax burada 16-cı testdə hökumətin qərarı. Bu da cansız kimi düşünərsiniz bəlkə, amma indi hökumət deyəndə cansız olsa da hər nə qədər içindəkiləri düşünürsüz. Amma burada maşın içindəki falan düşünmək yoxdur. Yəni bu ya yan-yana qoyun car key ya da the key of the car belə deyin. B səhvdir. Otelin otağı yenə B niyə səhvdirsə, C də o səbəbdən səhvdir. D variantı səhvdir. Səbəb elə A variantındaşındandır. Artikel söhbətidir. Yəni bir tülkünün dərisi E olmalı idi. Tülkü söz sayılır. E variantı düzdür. Yəni E artikel deyiləm olmalı idi burada. İ variantında bir toyuğun yumurtası bu düzgündür. Sonra burada deyir neçə dənə noun phrase düzdür. A flower bunch demək olmur. Elə bunu ancaq a bunch of flower deyə bilərsiniz. Yəni sifət funksiyasına salmaq olmur. Siz nə vaxt sala bilərsiniz? Bu bunch sözü yəni o vaxt işlənər gül buketi. Bizim dildə düzdür, ha, ingiliscə səhvdir. Bu buketi güldən başqa bir şey üçün istifadə eləmirik də. Ona görə bu səhvdir. Elə tək güldən yana istifadə olunur. A bunch of flower olardı. Bir getdi. İkincisində də a paper piece, yəni bu piece də elə tikə sözü. İndi deyəsiniz ki, bu musiqidə işlədirik də biz. Amma yenə də nəticədə eyni şeydir onsuz da. A piece of paper olmalı idi. Yəni kağız tikə nə məntiq olur, heç olmur. Bu yenə bizim belə tərcümədə hələ gül buketi demək olur. Bunu heç kağız tikəsi, bəlkə belə deyərik, kağız tikəsi, kağız parçası yox. Elə bu ikisini belə demək mümkün deyil. Amma bir üçüncüsünə baxın. Üçüncüsündə bir var deyəsiniz a glass of wine, yəni bir stəkan şərab. Amma bir də var ümumiyyətlə söhbəti aidiyyatı yox deyə sizin bir dənə stəkan məsələn, girmisiniz mağazaya, stəkan istəyirsə, o da sizdən soruşur ki, şərab stəkanı olsun, çay stəkanı olsun, nə bilim, olur da növlər. Yəni buradakı adi sifət kimi işlənib, bunun növünü bildirir. Yəni bu stəkanın növü şəraba xidmət edir. Ola bilər ki, çaya xidmət eləsin, kofeyə xidmət eləsin, belə. Üç düzdür, orada sifət kimidir. Dördüncüsündə bunu da demək olmur. Elə deməlisiniz ki, a pack of cards getdi. Bu beşincisini də yenə deyə bilərsiniz. Məsələn, stiki orada dəyişib yerini yaza bilərsiniz. Tutaq ki, meat knife, ət bıçağı, nə bilim, food knife, meyvə bıçağı. В общем, bir növlər yaza bilərsiniz. Ona görə bu da sifət kimi işlənibdir. Bu da düzdür. 3, 5, sonra altıncısında a butter dish, yağ qabı deyə bilirsiniz də. Dəyişib, nə bilim, pendir qabı da eləyə bilərsiniz. Nəysə bir başqa qab da eləyə bilərsiniz. Buradakı butter sifətdir. Yəni bir tikə yağ deyil də bu. A butter dish, yəni yağ qabı. 6 düzdür. 2 nə oldu cavablar? 3, 5, 6, bir də 7. Burada da a tin of paint, yəni bir qab kraskadan söhbət getmir. Prosta qabın kraskaya məxsus olduğunu deyir. Yəni kraska qabı. Ola bilər ki, nə bilim, dəyişib kraskanı orada bir başqa şey də yaza bilərsiniz. Məsələn, ink pen, tin, mürəkkəb qabı da deyə bilərsiniz. 3, 5, 6, 7 düzdür. Sonra deyir hansı səhvdir? I have 3 experiences. Bu burada təcrübə deyil də, elə sərgüzəşt kimidir. Yəni at sürməkdir, nə sürməkdir? Hə, samolyot sürməklərdən nə bilim bunun təcrübə şeyləri var, sərgüzəştləri var imiş. Buradakı macəra kimi olduğu üçün artiklla yazarsınız, cəmləyərsiniz, nə bilim, götürüb belə rəqəmdən istifadə edərsiniz, düzdür. Dedik ki, noise sözü sayılan, spesifik olanda sayılır. Belə optionda sayılmır. Burada keçən axşam deyir çoxlu səs elədin sən. Sayılmıyorsun. Düzdür ki, üçüncüsündə there is good working environment. Environment sözü həm sayılır, həm sayılmır. Əgər bildiyiniz təbiət environmentindən söhbət gedirsə, o sayılmıyor isimdir. Amma bizim ətrafımızda olan ətraf mühitdən söhbət gedirsə, ailə mühiti, iş mühiti, o uca sayılan isimdir. Burada ofisdəki mühitdən söhbət gedirsə, deməli iş mühitidir. Sayılan isimdə article olmalıdır. A good working environment. 3 səhvdir. Sonra dördüncüsündə bu yanğın sözü belə sayılmır, amma spesifik şəkildə deyirsinizsə, dünənləri 2 yanğını söndürdü, yanğın söndürənlər o uca sayılır. 4 də düzdür. Beşincisində, beşincisi səhvdir.
Artıq siz onu bişirmisiniz, yemisiz. Deyir mən nahar üçün bir qədər chicken yedim. Oje bu kəsilmiş, bişirilmiş vəziyyətdə olduğu üçün sayılmır, cəmləyə bilmərsiniz. Deməli düzlər oldu. Oldu 1, 2, 4, yəni B variantı. Sonra burada deməli demən next door hardan çıxdı bə? Next to the doors. Demək istəyirsiniz ki, qonşudakı adam. Get görək. Yanımda bir dənə ağcaqanad var. Hə. Deməli deyir ki, qapı qonşuda da, qapı qonşudakı aha, qapı qonşudakı adam. Bu düzdür. İfadə olaraq elə belə yazıcı saxlanında. Deməli next to the doors, yəni qarşı qapıdakı kişi demək istəyirsiniz. Sonra ikincisində yiyəlik oradan getməz səhvdir, cəm oradan gedər. Bu prepositionla düzələn bütün mürəkkəb isimlərdə ortada preposition varsa, cəm halın birinci sözdən aparırsınız, editors. Amma yiyəliyə salmaq istəyirsə, keeps son tərəfdə eləməlisiniz. 2 getdi. Üçüncüsündə $3 səhvdir, səbəb. Biz dedik ki, bunlar da yiyəli çal sayılır. $3, nə bilim, popcorn filan qədərliklə. Axı bunlar belə olanda hyphenla düzələndə cəmlənmə baş vermir. Yəni $3 olardı. Ya da ki, bunu hyphensız yazardınız, o zaman hə, bunu cəmləyə bilərdiniz. 3 səhvdir, dördüncüsündə 20 minutes. Belə yazsaydınız, hə, uyğunlaşardı. Yəni ayrı yazıb apostrof s-nə eləsəz, o zaman isimlə say uzlaşır. Baxın, 20 minutes sonra apostrof yazardınız. Amma hyphenlandırsa onu eləmək olmur. 4 düzdür. Burada da deməli deyirsiniz Alexander Great, böyük Alexander deyirsiniz, sonra yiyəlikdə normal şəkildə axıntı sözü artırırsınız. Bu da düzdür. Burada düz olanlar 1, 4, 5, yəni C. Deyir hansı? Bunlar boş şeydir, bunlar. Deyir hansı mürəkkəb sözün yazılışı səhvdir? Savings account sözündə apostrof yoxdur. Bu səhvdir. Tablecloth belə olur, düzdür. Hanger on düzdür. Hamısı düzdür. Bir dənə o səhvdir. Amma belə də lazımlı bir şey deyil. Bilməyə də ehtiyac yoxdur. Bu mövzu əvvəllər, məsələn, 2021-də, 22-də aktual olan mövzuydu. Hamı öyrənirdi, qarşı salırdı. Amma elə bilirəm, indi abituriyentlərdə də var. Onlar da qarşılıq salmırlar. Siz də qarşılıq salma ehtimalı 0% olar, böyük ehtimal. Baxın, a 3-hour journey, 3 saatlıq səyahət, bu düzdür. A 10 pound note, yəni 10 poundluq bir not, bu da düzdür. Üçüncüsü səhvdir. Dedik ki, hyphenla düzəlirsə bu struktur. Özdə yiyəlik də apostrof s onda, məsələn, bu yiyəlik hal sayılır. Hyphenla düzələndə rəqəmlə isim uzlaşmaz. For weeks, yox, week. 4 səhvdir. 5-cisində S-X yenə eyni vəziyyətdir. Həm cəmləyib, həm apostrof yazıb. Bir dənə burada düşünün ki, bu hyphenı çıxsaz, bu da düzdür ola bilərdi. 12 nədir? 14 year old. Buradakı cəmsi buna aid deyil. O sifətdir, buna aiddir. 2 dənə 14 yaşlı qızlar demək istəyirsiniz. 5 də düzdür. Beləcə 1, 2, 5 düzdür. A variantı. Düzgün olanlar. Deyirsiniz ki, the government's decision, hökumətin qərarı. İndi hökumətin içindəki adamlar nəzərdə tutursunuzlar burada. Bir düzdür. The company success yox. Ya bunu ofla yazmaq lazımdır, ya da ki, yiyəlik hal yazmaq lazımdır. Yiyəlik hal yazsa düz olardı apostrof s-lə. Bir necə düz idisə, eyni səbəbdən bu da düz idi. Amma belə ümumiyyətlə şirkət olmur. Bir düzdür, ikincisi yox. The city street yenə də küçə şəhərləri yox, küçənin şəhərləri olar, şəhərin küçələri olardı. Apostrof s yazmaq lazım idi. Heç olmasa ofla yazmaq lazım idi. Amma heç biri yoxdur, səhvdir. The world's population, dünyanın əhalisi. Belə tərcümədə dünyanın əhalisi qəribə çıxır, dünya əhalisi. Məsələn, deyirsiniz, dünya əhalisinin sayı artıb. Dünyanın əhalisinin demirik. Amma fakt budur ki, yiyəlik halda yazmaq lazımdır. 4 düzdür. 5-cisində İtaliyanın prime ministri, baş naziri. Bu da düzdür. Deməli, 1, 4, 5 düzdür. Burada gördüklərinizi the decision of the government də yaza bilərdiniz, the success of company də yaza bilərdiniz, the population of world də yaza bilərdiniz, amma yiyəli ilə də yazmaq olardı. Deyir, hansı yiyəlik olub səhv.
Do you still have yesterday's cəmlənmə. Ümumiyyətlə zaman sözlərinin yəli apostrof S-lə düzəlir, daha cəmlənmə olmur. Bir getdi. Elə eyni səbəbdən iki də getdi. Üçüncüsündə I have got weeks holiday. Weeks. Burada weeks sözü sayılan isimdir. Mütləq qarşısında artikl olmalıdır ki, yəni bir həftəlikdə görə weeks holiday olmalıdır. Bu da səhvdir. Dördüncüsündə biz nə axtarırıq ki? Düz axtarırıq. Və nə oldu burada hamısı? Yaxşı, bu da Jestin görə. Julia has got 3 weeks. Bu düzdür 4. Sonra 5-incisində I live near the station. It is only 10 minutes. Bu da düzdür. 4, 5. Hə var. Bu da B variantı. B'dir cavab. B. Düz. A few glass factory near the city. Burada səhv bilsiz nədir? Baxın, few özündən sonra cəmsim istəyirdi. Elə deyil. Glass sözünə baxmırsınız, o orada sifətləşib. Amma factory sözünü cəmləmək lazım idi. Bir neçə şüşə zavodu desəz, zaten şüşə orada sayılmıyor isimdir, o heç. Amma belə stəkan zavodu desəz, yenə stəkan sözü sayılır. Prosta orada saya bilmərsiniz. Çünki orada sifət funksiyasındadır. Bu factory-ni təyin edir. Factory sözü cəmlənməli idi, getdi. A factory of glass, niyə bu düzdür? Şəhərin yanında bir şüşə zavodu. 2 düzdür. Üçüncüsündə an interesting story about beautiful princess. Bunun da birinci tərəf düzdür, amma ikinci tərəfində princess sözü sayılır, qarşısı boşdur. About a beautiful princess olmalıdır. 3 səhvdir. The short stories written. Jack London tərəfindən yazılmış qısa hekayələr. 4 də düzdür. 2, 4, B variantı. 50-year-old man. Mən sözü sayılır. Ora bir artikl yazmaq lazım idi, amma yoxdur. Bağdakı 50 yaşlı kişi. A 50-year-old man olmalıydı. Heç nə. Cavab oldu 2 ilə 4. Belə. Hansı deyir səhvdir? Burada yanlış olan cavab B variantıdır. Yəqin ki, bunun da tarixçəsini bilirsiniz də, time testində bunu düz götürüblər deyə Cəlil müəllim də bunu yazmışdı. Onlar deyir ki, axırı X-lə bitən hərflər də S hərfi ilə bitənlər kimi olur. Yəni, flips, onda S var. Siz ora tək apostrof da yazsaz, apostrof S də yazsaz, hər iki halda düz olacaq. Belə düzdür A variantı. C variantında Dickens S ilə bitibdir. Ona tək apostrof yazsaz da belə, buradakı kimi və yaxud da S apostrof yazsaz da yenə düzdür. Sonra James'də, baxın, yenə gəlib bu özgürmə. James sözündə də S apostrofda yazsaz, tək apostrofda yazsaz düzdür. Amma Max-la B variantındakına mütləq apostrof S yazmaq lazım idi. O səbəbdən D düzdür, amma B qətiyyən düz deyil. Hansı noun phrase səhvdir? Elə variant səhvdir. Bayaq dedik ki, apostrof S-dir, bütün sözlər qarşısında hər nə varsa özünə aid eləyir. Plusdakı sayılan tək isim, sən nəsə yazmaq lazımdır qarşısına. A doctor yazardınız, this doctor yazardınız. Bir təyin edici yazardınız da, mənim həkimimin işi, may yazardınız. İlla da bir şey yazardınız. Yazmamısınız deyə səhvdir. The doctors, yəni həkimlərin işi D yazmaqla siz elə bil hansısa bir xəstəxana nəzərdə tutursunuz ki, tanıyırsınız həkimləri, D artiklından deyirsiniz. B düzdür. C variantında hansısa bir həkimi tanıyırsınız. Bir həkimdən söhbət gedir. Niyə elə deyirəm? D artiklı hardasa bir spesifikləşdirir ona görə. C də düzdür. D variantında təyin edici ehtiyac yoxdur. Çünki orada cəmlə verib. Həkimlərin işi deyirsiniz. D düzdür. Sonra E variantında da bu ofis sözünü yazsaz da olar, yazmasaz da olar. Amma nə yazasınız? Sonsuz da həkimdə deyəndə də bilirsiniz ki, həkimdəsiz da, həkimdə də. Bu həkimin yerində, otağında, ofisində deməyə ehtiyac yoxdur. İngilis dilində əgər yer bildirən isimlər məlumdursa, orada ev sözünün, ofis sözünü işlətməyə ehtiyac yoxdur. Məsələn, deyəndə ki, əmimgilə gedirəm, my uncle's kifayət edir də, my uncle's home deməyə ehtiyac yoxdur. Bu da onun kimi. E də düzdür. Cavab A variantıdır. Birincisində 20 minutes, yəni demək istəyirsiniz ki, 20 dəqiqəlik gecikmə. Bir düzdür, amma ikincisində heç nə demək istəməmisiniz. Sadəcə yan-yana qoymusunuz. 2 səhvdir. Üçüncüsü də 3 saatlıq gecikmə. Bu da düzdür. Elə birdək kimi də deyə bilərsiniz, üstdəki kimi də. 1, 3, dördüncüsündə 3 hours deyə bilmirsiniz. Burada 3 saatlıq, həmin o lıqdır ki, ya apostrof S-lə verirsiniz ki, apostrof S-ilə versəz sayda isim uzlaşmalıdır. Yəni birdək kimi. Ya da hyphendan verirsiniz üstdəki kimi. O zaman qətiyyən sayılan isim, yəni 3 hour uzlaşmaz bir-biri ilə.
1, 3, dördüncüsü səhvdir, beşincisində a pound's worth of walnut. Yəni 1 pounda dəyər walnutlar. 1, 4, yox 1, 3, 5 B variantı. The Earth's gravity, yer kürəsinin, yəni cazibəsi. Amma yerik olmalıdır, yerin cazibəsi. Earth apostrof S olmalıdır. The World's dünyanın ən qədim dağları. 2 düzdür. Üçüncüsündə normal şəkildə deyirsiniz ki, Henry the 8th, yəni 8-ci kral Henry. Henry deyirsiniz. Sonra demək istəyirsiniz ki, onun 6 arvadı. Normal yiyəliyi artırırsınız da axırıncı sözə. Belə apostrof S, 6 wives. Düzdür. Yəni 2, 3, dördüncüsdə ay samdan sonra gələn isim, sayılan isim isə cəmləmək lazım idi. Cəmlənməyib. Orada yəni məhbus deməkdir. Bayaq dedik ki, əgər apostrof S söz varsa, onun qarşısındakı hər şey ona aiddir. Özünə də tələb edən bir şeylər istəyər. İndi bu sam yazmışsa, deməli ismi cəmləməlisiniz. 4 səhvdir, 5-cincisində də qatarın gəlişi, bu da düzdür. Olur cavab 2, 3, 5, C variantı. Wrong olan the car that is the boss. Yəni demək istəyirsiniz ki, o maşın müdürünküdür. Prosto deyərsiniz ki, niyə belə olub da? The car that, valla olubdur. Düzdür, səhv deyil. Yəni elə bil göstərsə, həmin o maşın müdürünküdür. A düzdür, B variantı, müdürün maşını dədə-baba qaydasıdır. Yox, bu dədə-baba qaydası falan deyil. Qətiyyən yiyəliyin ortasına heç nə girməz. Nə article, nə digər bir təyin edici. Məsələn, boss, apostrof S, my car, your car, nə bilim, a car, the car, this car falan qəti şəkildə demək olmaz. B səhvdir. C variantı. C variantında belə yadınızda saxlayın. A friend of mine. Dostlarımın biri. Prosto necə ki, əvəzliyi müstəqil şəkildə mine, yours deyirsiniz. İsmi də o şəkildə işlədirsiniz. Baxın, Jones. John desə səhvdir. Bunun əslində Svonda yazmışdı ki, bunu yazandan sonra aşağıdan yazmışdı ki, belə bir işlətmək olar. Əgər isim canlıdırsa, ki burada canlıdır, cousin. O zaman apostrof S-siz vermək olar. Yəni, a cousin of John da demək olar. Amma çox da işləmir, elə belə işlənir. Orada olsaydı ki, cousin yox, məsələn, car, onda apostrof S-siz yazmaq mümkün deyildi. İndi Suvana əsasən burada apostrof S-siz də yazsa düzgün kimi olar. C də düzdür. D variantında Ancenin axmaq oğlan dostu, düzdür D variantı. That stupid boyfriend. Bu elə C variantı ilə eyni şeydir. Necə ki, bax, Ancenin oğlan dostu. Prosto da gicliyin göstərir. Yəni, buradakı that siz yadınızdadırsa, Cəlil müəllimin testlərinin içində də var idi. That so mənasını verirdi. Məsələn, tutaq ki, that's beautiful, yəni so beautiful demək istəyirsiniz. Buradakı da elədir, yəni Angelin çox axmaq dostu. Cavab B. Deyir hansı wrongdur? Depose. Nəyini axtarıq bunun? C variantı səhvdir. Baxın, axırı bu S, H-lə bitən hərflərdə siz D artiklı qoyursunuz, bütün milliyyətin adını düzəldə bilirsiniz də. Məsələn, tutaq ki, English sifətdir, French sifətdir. Siz ora bir dənə D artiklını yazmaqla общий millətin adını düzəldirsiniz. İngilislər, fransızlar. Burada amma bir dənə Turkish-nin dəniş sözü, Danimarkalıların, türklər o siyahıya aid deyil. Yəni siz de Turkish deməklə, Turkish türk dili, məsələn, Turkish language, türklərin dili. Amma da siz ora millət adı düzəltmək istəyirsinizsə, D artiklı yaza bilməz. The Turkish olmalıydı. Turkish, c ilə olmalıydı. Axırı dənişdə de dance olur. Buralarda da olmalıdır. C səhvdir. D, o həmin o test. Deyir hansı düzdür. De Scottish yox, Skotlar axırı t ilə qutarır da, s atırırsız olur Skotlar. Yəni de Scots olmalıydı. S şəkildə artırmalıydınız. Dəniş sözü dedi ki, dedəns olur. D, anlı, s. Rəqs etmək. B də getdi. C variantında the Turks, türklər düzdür. Amma mən sizə bayaq dediyim Turkish, o şey olur, sifət olur. Türklər olmur. Məsələn, Turkish people, türk xalqları elə. Buradakı C variantı düzdür. D variantında the Swedish sözü belə olmur. Amma necə olursa da yadımdan çıxıbdır. Brazilian, Brazilians olur. Bura S yazmaq lazımdır. Amma bu Swedish
necə olur bilmirəm. Kitabın ən arxasında bütün millətlərin, sifətlərin, isim halların, cəmlənmə formaları yazmışam. Bunu yadımdan çıxdı necə olursa, amma belə olmadığını dəqiq bilirəm. Burada düzgün cavab C variantıdır. Many news deyənmərsiz qətiyyən, çünki news sayılmır. İkincisində much love, too much love deyə bilərsiniz. Sayılmayan isimdir. To da onu enfatikləşdirib daha çox vurğulayıb. İki düzdür. This homework sözünün sayılan versiyası yoxdur, səhvdir. Düz axtarırdıq. İki düzdür. Üçüncüsündə üç səhvdir. Dördüncüsündə could I have less water please? Zəhmət olmasa daha az su ala bilərəm. Sual leksik cəhətdən qəribədir. Az su ala bilərəm. Nə bilim, bir balaca su. Nəysə ki, little-ın lesidir, düzdür. 4. Beşincisində polis sözünün sayılmayan halı ya da ki, tək halı olmur. Ona görə nə təkdə işlədə bilmərsiniz, nə artikl yaza bilmərsiniz. Amma indi deyəsiniz ki, o gün Şəfəq müəllimə bir dənə test atmışdı Cəlli müəllimdən. Mən valla o testi harda yazıb bilmirəm. Oradakı cümlədən tutmaq olur orada əslində polisdən söhbət getmir, silah kimi gedibdi. Cümlə yadınızdadırsa belə yazılmışdı. O test köhnə testdir, Elbir müəllimin testidir. Polis hansısa bir ölkənin əsas gücüdür. Orada yazanda işçi kimi nəzərdə tutulub. O əsas silahıdır, weapon yazmışdı. Orada yəni güc mənasını nəzərdə tutulub. Prosto hardan yazılıb bilmirəm. Mən görməmişəm hansısa kitabda ya internetdə hansısa lüğətdə falan görməmişəm. Bu səhvdir. Belə. Cavab nə oldu bəs? 2-4 oldu. Bunu dedik, bu. İsimləşmiş sifətlərdən hansı düzdür? Deməli, the unemployed is losing hope. Deyir, işsizlər ümidlərini itirirlər. Is losing yox, are losing olmalıdır işsizlər. Bir səhvdir. İkincisində, amma ikincisinin tək xəbərlə də yazmaq olur. Səhv deyil. Prosto burada səhv götürülənibdir. Baxın, deyir ki, qəzadan sonra yaralı xəstəxanaya götürüldü. Burada nə var ki? Həm də ki, bu Svonla yazıb. Orada Svon yazıb da bunun tək halda mümkündür. İmenini bu cümləyə yazıb ki, tək halda mümkündür. Burada tək halını götürməyib, bilmirəm niyə. Beləcə ikində güya cəm olmalıydı. Sonra bu dördüncüsündə, üçüncüsündə there are more wanted. Belə bir şey də var ki, bu artıq bu sifətləşəndə, isimləşəndə D yazır sizə ki, bu artıq o top isim. Əgər bir dənə determinə varsa more da D yazmağa ehtiyac yoxdur. Burada more var. Onu yazmağa ehtiyac yoxdur. Yəni more D wanted qəribə səslənir. Düşünün ki, there are D wanteddir bu. 3 düzdür. Dördüncüsündə də eyni qayda ilə 4 də düzdür. Bir dənə təyin edicisi varsa da the rich, both the rich and the poor deməyə ehtiyac yoxdur da bu sözü təyin edicisi olsun da. 3-dən 4 düzdür, amma belə 3-də də ciddi bir problem yoxdur. Burada buna vaxt çatmayacaq. Çünki vaxt dayanır. Gələk 1.28-dən də test izah eləyim sizə. Vəssalam. Siz də mənə izah eləmək istəsiniz, eləyə bilərsiniz. Dinmirsiniz. Çətin deyil, ya da ki, əzbərlənib deyə çətin deyil məncə. İsimlər deyil. Hamı tanıyır o isimləri, hər nə qədər çətin olsa da. Yenidən qoşulaq, yenə izah edeyim.